Təhsildə keyfiyyət təminat agentliyinə müraciət edən vətəndaşlar arasında xarici ali təhsil müəssisələrinin lisenziyasız fəaliyyət göstərən Bakı filiallarında təhsil alan 389 müraciətinin diplomları üzrə əldə olunan ixtisasları ölkə ərazisində tanınmayıb. Xəbərdarlıq edilir ki, Dağıstan Dövlət Universiteti, Cənubi Rusiya Humanitar İnstitutu, Sankt-Peterburq Xarici İqtisadi Əlaqələr və Hüquq İnstitutu, Rusiya Dövlət Sosial Universiteti, Moskva Dövlət Açıq Universiteti, Regionlararası Heyətin İdarə Olunması Akademiyası, Müasir Humanitar Akademiya, Yujdak İnstitutu, Dnepropetrovsk Milli Universiteti, Hüquq və İdarə Etmə Akademiyası, Anadolu Universitetinin Bakı filiallarının diplomu tanınmır. Azərbaycanda filialları lisenziyalı fəaliyyət göstərən 4 xarici ali təhsil müəssisəsi olmuşdur ki, onlar da müxtəlif dövrlərdə lisenziyalı fəaliyyət göstərmiş və ya göstərməkdədirlər və məhz bu ali təhsil müəssisələri tərəfindən müvafiq zamanlarda təqdim olunan diplomlar tərəfimizdən tanınmaqdadır.